Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Daxili İşlər Nazirliyi dünən iyunun 7-sində sərtləşdirilmiş xüsusi karantin rejiminə nəzarəti həyata keçirən polis əməkdaşları tərəfindən Yasamal rayonu ərazisindəki yaşayış binalarının birində sakinlərin tutulması ilə bağlı açıqlama verdi. Dünən iyunun 7-sində sərtləşdirilmiş xüsusi karantin rejiminə nəzarəti həyata keçirən polis əməkdaşları Yasamal rayonu ərazisindəki yaşayış binalarından birinin həyətində karantin rejimi qaydalarını pozan şəxsi saxlayarkən həmin binada yaşayan bir qrup sakin mənzillərin eyvan və pəncərələrindən polis əməkdaşlarının üzərinə müxtəlif əşyalar atmasına Daxili İşlər Nazirliyindən açıqlama gəlib. Belə ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumatda polis əməkdaşlarının təmkin nümayiş etdi və karantin rejimini pozan əmin şəxs barəsində inzibati tədbir gördükləri bildirilib. Qeyd edək ki, aparılan araşdırmalarla polis əməkdaşlarının üzərinə müxtəlif əşyalar atan 11 nəfərində şəxsiyyəti müəyyən edilib və onlar saxlanaraq müvafiq araşdırmalar aparılması üçün ərazi polis orqanına gətiriliblər. Hazırda isə onların törətdikləri əmələ hüquqi qiymət verilməsi üçün zəruri araşdırmalar davam etdirilir. Bu həftə sonu 3 gün küçəyə çıxmaq qadağası ilə bağlı rəsmi açıqlama gəldi. Belə ki, Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov yayılan xəbərləri təkzib etdi və baş nazir Əli Əsədovun adından yayılan məlumatların həqiqətə uyğun olmadığını vurğuladı. Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov iyunun 13-ü, 14-ü və 15-də Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda növbəti sərt karantin qaydalarının tətbiq edilməsi barədə baş nazir Əli Əsədovun adından yayılan məlumatın həqiqətə uyğun olmadığını qeyd etdi. Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov açıqlaması zamanı bəzi saytlarda yayılan məlumatın həqiqəti əks etdirmədiyinə, baş nazirin bu barədə heç bir yerdə açıqlama vermədiyinə və bu fikirlərin cəfəngiyat və yalan məlumatlar olduğunu bildirdi. İbrahim Məmmədov baş nazirin bu həftənin sonu karantin qaydalarının yenidən sərtləşdirilməsi ilə bağlı heç bir qərarının olmadığını da vurğuladı. Xatırladaq ki, bəzi saytlarda baş nazir Əli Əsədovun adından məlumatlar yayılmışdı. Məlumatda bildirilirdi ki, ölkədə koronavirus infeksiyasının kəskin yayılması səbəbindən iyunun 13-ü, 14-ü və 15-də Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda növbəti sərt karantin qaydaları tətbiq ediləcək. Bugün Sumqayıt-Bakı yolunda böyük tıxac yarandı. Belə ki, avtomobillərin hərəkəti 1 saatdan çox müddət ərzində dayandı. Kilometrlərcə uzanan tıxacın səbəbi isə sərt karantin rejimindən sonra paytaxta doğru hərəkət edən avtomobillərin sayının kəskin artması oldu. Bugün Sumqayıt-Bakı yolunda avtomobillərin hərəkəti 1 saatdan çox müddət ərzində dayanıb. Son aylarda görünməmiş tıxac səbəbindən minlərlə maşın yolda qalıb. Sürücülər avtomobillərindən enərək yolun nə vaxt açılacağını gözləyib. Kilometrlərcə uzanan tıxacın səbəbi isə sərt karantin rejimindən sonra paytaxta doğru hərəkət edən avtomobillərin sayının kəskin artmasında görülüb. Bakının Nəsimi, Nizami və Suraxan rayonlarında pensiyaların verilməsində dəyişiklik ediləcək. Pensiyaçılara xidmətin keyfiyyətinin artırılması və idarəçiliyin təkmilləşdirilməsi məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun strukturunda növbəti dəyişikliyi edilib. Nazirlikdən verilən məlumata görə Nəsimi, Nizami və Suraxan rayonları üzrə əmək şəraitinə görə güzəşli qaydada və əmək pensiyasına qulluq stajına görə əlavələr müəyyən olunmaqla təqaüd təyin edilmiş şəxslərin pensiya işləri Dövlət Sosial Müdafiə Fondunun həmin rayonlar üzrə şöbələrindən fondun şərtlərlə təyinat idarəsinə verilib. Bununla əlaqədar həmin şəxslərə pensiyalarında 2020-ci ilin iyul ayından etibarən hər ayın 14-16 aralığında ödənilməsi təmin olunacaq. Eyni zamanda Nəsimi, Nizami və Suraxan rayonları üzrə qeyd edilən pensiyaçılar, habelə xüsusi və güzəşli şərtlərlə təqaüd təyin olunacağı şəxslər əlavə sualları olduğu təqdirdə Dövlət Sosial Müdafiə Fondunun xüsusi şərtlərlə təyinat idarəsinə zəng etməklə müraciət edə biləcək.
Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Artak Davidyan istefa verdi. Buna səbəb isə onun pandemiya və fövqəladə vəziyyət dövründə oğluna toy etməsi oldu. 100-dən çox qonağın iştirak etdiyi mətbuatda qalma-qala səbəb olan toy isə Baş Qərargah rəisinin istefası ilə nəticələndi. Qeyd edək ki, Artak Davidyan 2018-ci il mayın 24-də bu vəzifəni icra edirdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.